Sazlı sözlü bir Xəzər axşamı gəlir. Şair Cığatel qızı Leyla ilə olanda təbii daha da aşıb daşır. Sevginin astarı üzündən baha. Söz olan yerdə saz mütləq olmalıdır deyə Aşıq Avdi ilə Şaiq İncəli də bu axşamın qonağıdır. Ürəyinizdən keçənləri sazın sözün dili ilə eşidəcəksiniz. Xəzər axşamı bu axşam 18:15-də Xəzərdə.